sual var ki, yine gənclərin münasibətiniz necədir? Normal. Necə olmalıdır ki? Yəni, hər kəsin öz özəl həyatı var, hər kəsin öz zövqü var, qiymə yoxsa və ya nə bilim, aksesuara, yəni cırıq şalvardakı nə var? Düzdür, day demirəm, bütün cırıq olsun, bir ayağı tam açıq, bir ayağı bağlı, yəni ondan sonra heç nə qiyməsin. Amma yəni, biraz kəsik-kəsik varsa, hə, onlar problem yoxdur, yəni adi bir haldır. Normaldır, hər insanın öz zövqü vardır, yəni nə demək olar ki? Belə də, normal. Yəni, hər ənin öz zövqü var. Heç kimə nəsə qarışma olmaz 21-ci əsr, müasir zamanədir. Yaxşıdır, yəni ki, hər insanın öz fikri var və özü necə istəyir, elə də geyinə bilər, yəni ki, fərqi yoxdur onun. Siz özünüzə geyinirsiniz? Bəli. Baxır necə də, elə şalvallar var ki, həqiqətən çox biədəb görsənir və həmin o paltarları giyinən gənclər məncə düzgün deyil, mənim öz şəxsi fikrimdir. Yəni, adam baxanda özü başa düşür, metroda filan gedəndə də yəni çox həddindən artıq cırıq şalvallar. Mən heç özüm heç vaxt giyinməmişəm düzü. Ətrafımda olub elə insanlar ki, bəli giyinib, amma elə də aşırı dərəcədə olanlar məncə çox səhv addımdadır, səhv yoldadırlar hətta. Çünki yəni, o cür geyim tərzi məncə uyğun deyil, həddindən artıq çox cırıq şalvar giyinmək. Normaldır. Nəyə görə? Yəni indi hər halda 21-ci əsrdir. Hər kəsin öz şəxsi fikri var, kimisə sir geyinə bilərdi, yəni kimisə qarışmaq da düzgün olmazdı. Məsələn, mənim şəxsi fikrimsə o yaxşıdır, mənə qəşəng qalacaqsa, əgər tərzim uyğundursa, mən geyinərəm. Amma özüm uyğun bilmirəm. Pis baxmıram, yaxşı baxıram da. Yəni, hər ənin özünə görə geyim tərzi var da. Yəni, əksinə onlara pis baxanlarım, özüm belə pis baxıram. Yəni, özüm də cırıq şalvar geyinirəm, ona görə. Yaxşı, çox yaxşı. Просто у нас в Азербайджане это не понимают, да, многие. Бәлі, енді просто уже бүтін Европа сайлы. Европа сайлыды. И это біз өзімізде жүрік шалвар кейнірі. И бұна да яқшы бақырық. Жүрік шалвар кейнен гәлсілер, нәзе бақырсын? Мән олары піс бақырам. Yəni, kişi nədir, cırıq şalvar nədir də? Ayıbdır, bizim mentalitetə yaraşmır cırıq şalvar. Kişi şalvarı giysinlər də, bəli normal, klassik şalvar, kostyum. Yoxsa giyinirlər cırıq şalvarca, hip-hop zat, rap zat deyirlər. Ayıbdır, vallahi ayıbdır. Bizə yaraşmır, bizim ölkəyə yaraşmır. Biz hələ, biz indi məsələn yaşayırıq 2016-da deyirik. Bizim millət yaşayır hələ 1784-cü ildə zatda belə. Bizimkilər hələ gəlib çatmayıblar 21-ci əsrə.